İki dəfə Sovet İttifaqı qəhrəmanı, tank qoşunları, qvardiya general-mayoru Həzər Hədoğlu Aslanovun ev muzeyi 1969-cu il 9 may qələbə günündə açılmışdı. Muzeyin 5 ekspozisiya otağı vardı. Muzey 50 ildən artıqdır ki, fəaliyyət göstərir. Həzər Aslanov 1910-cu il yanvarın 22-sində anadan olub, 1945-ci il yanvarın 24-cündə dünyasını dəyişmişdi. Muzey açılanda ilk dəfə muzeyin direktoru Həzər Aslanovun həyat yoldaşı Xavər xanım olub, 10 il muzeyin direktoru işləyib. 1979-cu ildə rəhmətə getmişdi. Muzeydə Həzər Aslanovun həyatı və keçdiyi döyüş yolları haqqında şəkillər, eksponatlar qorunub saxlanılır. Hal-hazırda muzeydə 2400-ə yaxın eksponat var. Onlardan 1900-ü köməkçi, 400-ə yaxın 436 əsas eksponatlar qorunub saxlanılır. Həzər Aslanov müharibə dövründə bildiyimiz kimi iki dəfə Sovet İttifaqı qəhrəmanı adı almışdı. Biri 1942-ci ildə, ikincisi 1944-cü ildə. 44-cü ildə aldığı ad müəmmalı qalmış, ölümündən 47 il sonra jurnalist Musa Bağırovun uzun illər araşdırması nəticəsində 1991-ci ildə Qarbaçovun fərmanı ilə təsdiqlənmişdi ki, Həzər Aslanov həqiqətən müharibə illərində ikinci dəfə Sovet İttifaqı qəhrəmanı adı almışdı. Həzər Aslanov bir ay yarım müddətində 8 böyük şəhəri azad elədiyinə görə Stalin tərəfindən ona 8 dəfə təşəkkürnamə verilmişdi. Onu da qeyd edeyim ki, müharibənin qurtarmağına az qalmış Həzər Aslanova Azərbaycanın müdafiə naziri təyin olunacaqdı. Həzər Aslanovun ölümündə bildiyimiz kimi Baqramyanın təşkili nəticəsində olmuşdu. Baqramyanın bilərəkdən verdiyi yanlış nişana əsasən general öz xidməti avtomobilində artilleriya atəşinə məruz qalmışdı. Həzər Aslanov çox da ağır yaralanmayıb. Gürcə həkimi Baqaşvilinin danışdığına görə Həzər Aslanova qan köçürülüb, Həzər Aslanov vəziyyətdən çıxarılıb, 23 saat Həzər Aslanov sağ qalıb. Hətta Həzər Aslanov özü xahiş eləyib ki, həmin həkim ondan Moskvaya getsin. Həmin vaxtı təyyarə gəlməli imiş ki, Həzər Aslanovu Moskvaya köçürsünlər. Bir neçə vaxtdan sonra, müddətdən sonra Gürcə həkimini oradan uzaqlaşdırıblar. Sonra bir neçə saatdan sonra xəbər çıxıb ki, bəs Həzər Aslanov dünyasını dəyişmişdi. Burada da təyyarənin gecikməyində bildiyimiz kimi Baqramyanın təşkili var. Bu forma Həzər Aslanovun son dəfə əynində olan hərbi formasıdır. Sağ tərəfdən də kəsilib ona ilk yardım göstərilmişdi. Həzər Aslanov 1945-ci il 24 yanvarda dünyasını dəyişmişdi. Pribaltikada dünyasını dəyişib, cənazə yanvarın 31-də gəlib Azərbaycana çatıb, 3 gün əhali ilə görüş mərasimi keçirilindən sonra fevralın 3-də Dağıstupakda dəfn olunmuşdu. Bunu da qeyd edək ki, bu forma 2016-cı ildə aprel döyüşlərində iştirak etmiş tankçılardan bir şəhidin formasıdır. 2020-ci ildə burada Müdafiə Nazirliyi tərəfindən keçirilən tədbirdə həmin formanı bizə Paşa Mehdiyev tərəfindən hədiyyə olunmuşdu. Çox təəssüf ki, 44 günlük müharibədə həmin bu formanı bizə təqdim edən Paşa Mehdiyev özü də qəhrəmancasına şəhid olmuşdu.